Zəhmətinlə evinə çörək aparsan, əsl kişi sənsən. Ən yaxşı oğlan da sənsən. Zəhmətinlə evə çörək aparırsan. Bu Allahın sənə verdiyi dəyər deyilmi qardaşım? Və niyə Allaha şükür eləmirsən? Niyə ibadət eləmirsən? Niyə Allahı tanımırsan? Bəla müsibət gələndə dağlara, daşlara, pirlərə, ocaqlara gedir. Bəs Allaha nə qaldı? Yaradan Allahdırsa, yedizdirən, içizdirən, dirildən öldürən Allahdırsa, ruziləndirən Allahdırsa, qardaş yağış yağır, torpaq dirilir, bar verir. Bunu eləyən Allahdırsa, qardaş mən niyə Allaha şükür eləməyim ki? Niyə dağlara, daşlara şükür eləməliyəm? Ocaqlara, pillərə getməliyəm ki, Allah məni yaradıbsa. Zaten Quran-Kərim hamısı bundan danışır. Buna deyirlər tövhid, tək Allahı ibadət eləmək. Bəli, övliyaları da sevmək lazımdır. Onların başında peyğəmbərlərdir, sahabələrdir, imamlar və s. alimlər. Sevgi ayrı şeydir. Sevgi ilə ibadəti qarışdırıblar. Problem odur. Lakin ibadətə layiq deyirlər. Gedim dua eləyim, mədəd umum, ruzi istəyim, sağlamlıq istəyim. Biri gedir, nə bilim, övladım universitetə girsin, gedir, nəzir verir. A qardaş, xeyir istəyirsən, Allaha müraciət elə də, Allaha dua elə də. Allah məgər səni eşitmirmi? Harda olursan, nə ol? Pıçıltı ilə danışsan da Allah səni eşidəcək.